Salam əziz şagidlər, hər birinizi xoş gördük. Bu gün yenə sizə riyaziyyat dərsiindən səhifə 58-in izahını verəcəm. Mövzumuz perimeter və sahə olacaq. Açar sözlərimiz perimeter, sahə, vahid kvadrat, kvadrat santimetr və kvadrat metr olacaq. Dərsimizin izahı gedişatında siz perimetri, daha sonra sahəni, kvadrat vahidi nə olduğunu başa düşəcəksiniz. Araştırma və müzakirə. Anar bostanını hasara almaqla babasına kömək etdi. Onlar əvvəlcə bostanın enini və uzunluğunu ölçdülər. Anar və babası neçə metr hasad çəkməlidilər? Bunu daha tez necə tapmaq olar? Şəklinə diqqət edək. Gördüyünüz bu şəkil anarla babasının bostanıdır. Və gördüyümüz kimi onlar nə ediblər? Bostanın enini, uzunluğunu ölçüblər və yazıblar. Gördüyümüz kimi eni 20 metr, uzunluğu 25 metrdir və düzbucaqlının qarşı tərəfləri bərabər olduğu üçün bu hissə də 20 metr olacaq. Digər qarşı tərəf də 25 metr olacaq. Qarşı tərəflər bərabərdir. Nə etmək istəyirlər? Hasar çəkmək istəyirlər. Hasar çəkmək üçün nə etmək lazımdır? Tərəflərini toplamaq lazımdır, ölçüb toplamaq lazımdır. O zaman nə eləyəcəklər? 20 metr + 25 metr, kənarlarını toplayaq. + 20 metr, yenə. Daha sonra + 25 metr. Bərabərdir. Toplayaq. 20 ilə 20 40, 25 ilə 25 də 50. 40-ın üzərinə də 50, 90 metr. Deməli neçə metr hasar çəkmək lazım olacaq? 90 metr hasar çəkmək lazım olacaq. Bax, hesabladığımız bu 90 metr düzbucaqlının perimetridir və bunu P hərfi ilə işarə elirlər. P = 90 metr. Əziz şagirdlər, düzbucağın perimetrini digər suallarla da hesablamaq olar. Daha asan üsullar var. En də 2 dənədir, uzunluq da 2 dənədir. Ona görə biz 20-ni çevurarıq, üzərinə gəl 25-i də işə vurarıq. Bərabərdir 40 + 50, bu da bərabərdir 90. Bu perimetrin hesablanmasının ikinci sualıdır. Hətta siz yuxarı siniflərdə də istifadə edə biləcəyiniz perimetr düsturu belə yazılacaq. Biz nə edirik? Hər ikisindən 2 iki dənə olduğu üçün mötərizədə eni ilə uzunluğunu topluyuruq. 20 metr + 25 metr. Vurucu Bağ həmişə bu düsturdan istifadə edəcək. Eni ilə uzunluğunu mötərizədə topluyuruq və 2-yə vururuq, çünki hərəsindən 2 dənədir. 25-in üzərinə 20 gələndə neçə edəcək? 45. 45-i də vururuq 2-yə, bərabər də 90 metr. Bax uşaqlar, düzbucaqlının perimeterini həmişə bu üsuldan istifadə etmək daha məqsədə uyğundur. Ürənmə hissəsinə baxaq. Çoxbucaqlının tərəflərinin uzunluqları cəmi onun perimetri adlanır. Məsələn, şəkildəki beşbucaqlının perimetrini bir tapmaq olar. Biz nə edirik? Tərəfləri topluyuruq. Perimetr tərəflərin cəmi deməkdir. 5 sm + 6 sm + 3 sm + 4 sm + 3 sm. Bu da nə şey edəcək? 21 sm. Bu onun P-sidir, yəni perimetri. Perimetrləri bərabər olan fərqli fiqurlar göstərmək olar mı? Əlbəttə olar. Məsələn, belə bir fiqur çəkək. Deyək ki, 3 sm, 7 sm, 6 sm və 1 sm. Əgər biz bu fiqurun tərəflərini toplasaq, 7-nin üzərinə 3, üzərinə 6, üzərinə 5 gəlsək, bərabər olacaq 21 santimetrə. Yəni perimetri verilmiş fiqurun perimetrinə bərabər olacaq. Beləcəyə baxaq. Yenə bizə bir nümunə verilib və nümunədə 20 trapesiyanın tərəflərinin cəmi tapılıb. 1 santimetr + 9 + 6 + 7 santimetr bərabər olacaq 27 santimetr. Bizə çoxbucaqlılar verilib. Biz də bunların nə edəcəyik? Perimetrin tapacağıq. Yəni tərəflərin cəmli tapacağıq. Birinci çoxbucaqlıya baxaq. Gördüyümüz kimi 4 sm. üstə gələk 6 sm. üstə gələk 3 sm. üstə gələk yenə 3 sm üstəgəl 6 sm. bərabərdir toplayaq. 4 sm + 6 sm = 10 edəcək + 3, 13. 3 də gəlsək 16 və üzərinə 6 gəlsək 22 sm. Deməli bu fiqurun perimetri 22 sm-dir. P = 22 sm. İkinciyikə qura baxaq. 8 sm. İstəyə görə 6 sm. Bu isə diqqət eləyək uşaqlar. Çox bıçağının bütün tərəfləri verilib, ancaq bu hissənin ölçüsü verilməyib. Bunu biz sizinlə tapacağıq. Gördüyünüz kimi qarşı tərəfin uzunluğu bütövlükdə 8 sm-dir və bura qədər olan hissə 8 sm-in tən yarısına bərabərdir və tən yarısının ölçüsü də Gördüyümüz kimi burada verilib. 8-in yarısı, yəni bu hissəyə qədər olan ölçü 4 santimetrdir. O zaman bu hissədə 4 olacaq. 8-dən 4-ü çıxırıq, 4 qalır. Bu hissəyə də 4 yazırıq. + 4 santimetr + 8 santimetr + 4 santimetr + 14 santimetr bərabər. Burdan 6 ilə 4 10 edəcək, üstünə 8 gəlsək 18, 18-in üstünə 8 gəlsək 26, 26-nın üstünə 4 gəlsək 30, 30-un üzərinə də 14 gəlsək 44 sm edəcək. Müstəqillik. Çoxbucaqlıların perimeterlərini tapın. Nə edəcəyik? Verilmiş çoxbucaqlıların tərəflərinin cəmini, yəni perimeterlərini tapacağıq. A bəndinə baxaq. 4 metr. Üstə gələk 2 metr. Üstə gələk 3 metr. Üstə gələk 1 metr. Üstə gələk 4 metr. Üstə gələk 5 metr. Tərəflərini yazdıq. İndi isə toplayaq. 4 ilə 2 6 üzerinə 3 qəsət 9, 1 gəldik 10 metr, 14 metr və 5 də gəlsək 19 metr edəcək. Yəni P-si nəyə bərabərdir? Bu çoxbucağın perimetri bərabərdir 19 metr. İndi isə B bəndinə baxaq. 5 metr. Üstə gələk 2 metr. Gördüğümüz gibi bu hisse 1 metredir. Üste gelek 1 metir. Bu hisse 2. Üste gelek 2 metir. Üste gelek yine 1 metir. Nöbeti 2 metir. Üste gelek 5 metir. Üste gelek 6 metir. Diqqət eləyək, hamısını yazmışıq mı? 5 metr, 2 metr. Burdan aşağı düşdük 1 metr. Daha sonra sağa 2 metr. Yuxarı 1 metr. Yenə sağ tərəfə 2 metr, 5 metr və 6 metr. Hesablayaq. 5 ilə 2 7 8 9 10 metr, 11, 13, 18, üzərinə də 6 gəlsək 24 metr. Deməli bu fiqurun, bu çoxbucağın p-si neçəyə bərabərdir? Perimetri 24 metr. C bəndinə baxaq. Yenə bizə çoxbucaqlı verilib, ancaq bu çoxbucaqlı uşaqlar, bax bu hissə verilmiyib. Bu hissəni biz özümüz tapacayıq. Əvvəlcə gəlin həmin hissəni tapaq, daha sonra tərəflərini toplayarıq. Deməli qarşı hissə tamamilə burdan bura qədər 9 metrdir. 9 metrdən yuxarı hissə bax bu hissəni çıxsaq bizə bu hissəni verəcək. Yəni 9 metr - 7 metr 20 santimetr. Bu da bərabər olacaq. 9 metrdən 7 metr çıxsaq olacaq 2 metr, 2 metrdən də 20 santimetr çıxsaq 1 metr 80 santimetr qalacaq. Deməli həmin bu hissə, bu kiçik hissə nə qədər oldu? 1 metr 80 santimetr oldu. İndi isə hesablayaq. Artıq bütün tərəflər bizə məlumdur. Tərəflərin cəmlini tapaq. P bərabərdi yaza bilərik. Həmişə perimetri hesablayanda qabaqdan perimetr yazmaq məqsədə uyğundur. 5 metr + gələk 7 metr 20 santimetr + gələk 4 metr 50 santimetr üstə gələk həmin o tapdığımız hissə, yəni 1 metr 80 santimetr + 0.5 santimetr + 9 metr bərabərdir. Toplayaq. 5 metr ilə 7 metr eləcək 12 metr. Daha sonra burada 4 metr var. 16 metr. 1 metr burada 17 metr. 9 metrdə burda 26 metr. İndi isə santimetrləri hesablayaq. Santimetrlərin cəmi 2 metr edər. Gəlirik 26 metrin üstünə neçə edəcək? 28 metr. Deməli verilmiş fiqurun perimetri 28 metr olacaq. Tapşırıq nömrə 2. Hansı fiqurların perimetri 25 santimetrdən azdır? Deməli biz nə etməliyik? verilmiş fiqurların perimetrin tapıb 25-lə müqayisə etməliyik. A bəndinə baxaq. 8 sm + 1 sm + yenə 1 sm + 8 sm. Toplayaq. 8 ilə 5 = 13, üstünə 5 gəlsək 18, üstünə də 8 gəlsək 26 sm. 926 santimetr böyükdür 21 santimetrdən. Deməli bu böyükdür. Bizdən isə ağı soruşur. B bəndinə baxaq. 8 santimetr + 2 santimetr + 3 santimetr + 5 santimetr. 3.7 sm 8 ilə 2 10, 3 gəlsək 13, 7 gəlsək 20, 5 də gəlsə 21 sm. Gördüyümüz kimi, perimeter 21 sm-ə bərabərdir. O zaman yazacağıq 25 sm = 21 sm. Bu da bərabər oldu. Baxaq. Həll et ki bizdən soruşulan fiqur tapılmayıb, çünki birində bərabərdir, birində də böyükdür. C bəndinə baxaq. 6 sm. üstə gələk 5 sm. üstə gələk 1 sm. Üstə, üstə gələk burada 3 sm. üstə gələk 2 sm üstə gələk 1 santimetr üstə gələk 5 santimetr bərabər. Baxaq görək hərsin yazdım mı? 6 5 1 santimetr 3 santimetr 2 yenə 1 və 5 santimetr toplayaq. 6 santimetr 1 santimetr 11, bir gəldik 12 və 15 17 18 üzərinə də 5 gəlsək 23 santimetr. Gördüyümüz kimi axtardığımız fiqur bax bu fiqurdur ki 23 sm çiçəklər 25 sm-dən. Bax bizdən soruşulan fiqur, yəni biz bunu işarələyə bilərik. Bu A'dır. D bəndinə baxaq. 3 sm. Üstte gelek yine 3 cm. Üstte gelek 4 cm. Üstte gelek 2 cm. Üstte gelek 3 cm. Üstte gelek 4 cm. Topluya 3 cm. Üstte gelek 3 cm. 6 cm. Düz gelsek 10 cm. 2 gəldik 12, 3 gəldik 15 və 4 santimetr gəldik, 19 santimetr. Bu fiqurun da perimetri 21 santimetrdən kiçikdir. Azdır. Yazaq 19 santimetr < 21 santimetrdən. Və bunu da seçə bilərik. Tapşırıq nömrə 3. Figurların xassələrindən istifadə etməklə perimeterlərini hesablayıb. Gəlin baxaq. A bəndidir. Gördüyünüz kimi bizə paraleqram verilib. Paraleqramın hansı xassəsi var? Paraleqramında düzbucaqlı kimi qarşı tərəfləri bir-birinə bərabərdir. Bu hissə ilə bu hissə bərabərdir. Bu hissə ilə də bu hissə bərabərdir. O zaman nə edəcəyik? Eni ilə uzunluğunu toplayıb 2-yə vuracağıq. Yəni P bərabərdir Məhdəz açırıq 7 sm + gələk 1 sm. Ən yaxşı yol budur. Qarşı tərəflər bərabər olanda bu üsuldan istifadə etmək daha məqsədəuyğundur. Çünki siz yuxarı siniflərdə də düzbucaqlının və paraloqramın perimetrinə bu qayda ilə hesablayacaqsınız. Bu düsturdan istifadə edəcəksiniz. 7 sm + 5 sm edər 12 sm. Onu da 2-yə vursaq bərabər olacaq 24 santimetr. B bəndinə baxaq. B bəndində isə bərabər tərəfli üçbucaq verilib. Bərabər tərəfli üçbucağın bütün tərəfləri bir-birinə bərabər olduğu üçün hər tərəfi 6 olacaq. O zaman neçədən 6 görürük? 3-6 görürük. P bərabərdir 3 vurulsun 6. Bu da bərabər olacaq 18 desimetr. Cəbəndinə baxaq. P bərabərdir. Gördüyümüz kimi düzbucaqlı verilib, düzbucaqlında qarşı tərəfləri bərabərdir. Bu xassəsindən istifadə edərək biz nə edirik? Tərəflərini, yəni eni ilə uzunluğunu mötərizədə toplayıb 2-yə vuracağıq. Bur 8 metr vur 2 bərabərdir. 4 nə 8 12 metr. Onu da 2-yə vursaq bərabər olacaq 24 metr. Deməli bu fiqurumuzun da perimetri 24 metrdir. D bəndinə baxaq. Düzbucaqlıdır. Eni İn ilə uzunluğunu toplayacağıq və 2-yə vuracağıq. Çünki qarşı tərəflər bərabərdir. 12 mm + 6 mm * 2 = 12 ilə 6 18 vur 2 bərabərdir 36 mm. A e bəndinə baxaq. Gördüyümüz kimi bizə kvadrat verilib. Kvadratın perimetrinə tapmaq üçün nə edirik? Kvadratın 4 bərabər tərəfi olduğu üçün 4-ü vuracağıq bir tərəfinə. 4 vur 17 sm. Çünki dörd bərabər tərəfi var. Bərabərdir. 4 dəfə 7 = 28, 8 yazırıq yadda. 4 dəfə 1 = 4, 2 də yadda 6. Yəni 68 sm edəcək. Hazır şagirdlər, bununla da səhifə 58-in izahı bitti. Sağ olun. Növbəti izahlarda görüşənədək.